Azərbaycanlı müğənnidən qaynanası və bacısı haqqında şok etiraf. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müğənni Qumral ailə həyatı haqqında qalmaqallı açıqlamalar edib. Milli Az, Şonevs Az'a istinadən xəbər verir ki, xəbərin var verilişində qonaq olan ifaçı Qumral qaynanası və bacısı ilə soyuq münasibətlərinin olduğunu açıqlayıb. O, bu münasibətdə baldızının rolu olduğunu gizlətməyib. Qumral hətta qaynanasının nəvələri ilə soyuq olduğunu da açıqlayıb. Qeyd edək ki, Qumral Təranə Qumralın qızıdır.